Ermənistan silahlı qüvvələrini işğal olunmuş Qubadlı rayonu ərazisindən ötən gün saat 10:44-də atdığı əməliyyat taktiki raket Naxçıvan Muxtar Respublikasının Ordubad rayonu ərazisində partlayıb. Müdafiə Nazirliyindən verilən məlumata görə dinç sakinlərə və mülki obyektlərə zərər dəyməyib. Ermənistanın Naxçıvan Ordubad rayonuna raket hücumu etməsi düşmənin Ermənistanın bütün yollarla münaqişənin coğrafiyasını genişləndirməyə çalışdığına dəlalət edir. Bu barədə Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev Twitter hesabında yazıb. Hərbi əməliyyat sayəsində xaricində Azərbaycan şəhərlərinə raket atəşi açılır. Bütün məsuliyyət Ermənistanın üzərinə düşür deyə o vurğulayıb. Əslən Ordubaddan olan ziyalılar isə CBC-yə müsahibəsində deyiblər ki, Azərbaycanlıları heç bir raket öz torpaqlarını tərk etməyə və qorxmağa vadar edə bilməz. Ermənistanın bütün bu təxribatlarına baxmayaraq, Ordubad əhalisi heç bir narahatlıq keçirmir. Niyə? Çünki artıq 1991-ci ildən Ordubad əhalisi blokada şəraitində yaşamağa top tüfəng səslərinə öyrəşib. Ona görə də ermənilər əgər güman edirlərsə ki, hansısa bir formada Ordubadlılarda narahatlıq yaradacaqlar və yaxud onların öz evlərini tərk etməsinə nail olacaqlar, bütün bunlar əbəsdir. Ermənistan məkilli niyyəti hər zaman olduğu kimi bu dəfə də iflasa uğrayacaq. Azərbaycan digər qəhrəman şəhərləri kimi Ordubadlar da öz vətən torbağının müdafiəsində sona qədər dəyanətlə dayanacaqlar. Ordubad da təbii ki, Azərbaycanın bir ayrılmaz hissəsidir. Bugünkü yəni cəbhə bölgəsindən də xeyli aralıdadır, bilirsiniz. Yəni xəritəyə baxdıqda Ordubad Naxçıvan Muxtar Respublikasının tamamilə şimal qərbində yerləşən bir bölgə olduğu üçün bunlar məqsəd üçüncü bir ölkəni, yəni Rusiyanı və ya Türkiyəni və digər ölkələri bu müharibəyə cəlb etməkdir. Ordubadda əvvəl Gəncə şəhərini, Tərtəri, Goranboyu, Ağdamı silsilə olaraq atəşə tutmuşlar. Onlarda insanlar qorxdular mı? Təbii ki, qorxmadılar. Artıq azərbaycanlılar belə bir vəziyyətdə qorxu hissini çoxdan unudublar. Yəni, qorxu hissini öz istilərində dəfn ediblər. Bugün ölkəmiz, dövlətimiz elə bir vəziyyətdədir ki, artıq vətən müharibəsidir. Vətən müharibəsində heç bir qorxu hiss ola bilməz.